Hə, indi belə bir başlıq yazın. 2-8-16-lıq sayı sistemindən onluq sayı sisteminə keçid. Bu üsulun adı açıq yazılışdır. Açıq yazılış üsulu. Yaxşı. Gəlin baxaq. Məsəl üçün, belə bir ədəd verib ikilik sayı sistemində və bu ədədi onluq sayı sisteminə çevirməliyik. Açıq yazılış necə idi? Çox rahat. 1-in üzərində 0 yazırıq, sonra 0-ın üzərində 1, 2, 3, 4. Yəni, sonuncu rəqəmin üzərində 0-dan başlayaraq nömrələmə aparırıq. Sadəcə bir şeyi yadınızda saxlayın. Abituriyentlərin ən böyük səhvi nədir? Nömrələyərkən bəzən 1-dən başlayırlar. Bu qəti yol verilməzdir. 0-dan başlamalısınız. Sonrası da çox rahatdır. İndi gəlin əvvəl açıq yazılışla yazaq. O nisbətən uzun olacaq. Sonra mən sizə daha da qısaltmasını deyəcəm. Yaxşı, yazaq. Deməli, 1 vurulsun. 2 üstü neçə? 4. Aha. Yəni, qayda kimi hələ ki yazaq bunu. 0 vurulsun, sonra 2 üstü 3, üstə gəlinsin. 1 vurulsun, 2 üstü 2, üstə gəlinsin. 0 vurulsun, 2 üstü 1, üstə gəlinsin. 1 vurulsun, 2 üstü 0. Bəli. Bunun da həllini buradan versək. 2 üstü 4 neçədir? 16. 16-nı 1-ə vuranda 16 eləyir. Üstə gəlsin. Bu 0-dır. Üstə gəlsin. 2 üstü 2, 4. 4-ü 1-ə, 4. Üstə gəlsin. 0. Üstə gəlsin. 2 üstü 0, 1. 1-i də 1-ə, 1. Neçə elədi? 21. 21. Bu yəqin ki, aydındır da bizə. İndi bunu daha da qısa yaza bilərik təbii ki. Əvvəl istədim bir açıq yazılışla yazaq. İndi bunu bağlayıram. Açıq yazılışa, açıq yazılışda bunu necə qısalda bilərik? Dostumuzun da bayaq dediyi kimi, sıfırlara ehtiyac yoxdur. Hansıların ki altında, hansıların ki altında, bir dəqiqə, qələmi aktivləşdirək. Hə, hansıların ki altında sıfır var, onların üstündən xətt çəkin. Və digərlərinə baxaq. Məsəl üçün, bunu necə yazırdıq? 1 vurulsun nə? 2 üstü 4. İndi mən sual verirəm. 1 vurulsun 2 üstü 4-ün əvəzinə. Eləcə 2 üstü 4 yaza bilərəm? Yaza bilərəm. Ona görə heç 1 vurulsun da yazmayacağım. Yazacağım 2 üstü 4. Üstə gələk. 2 üstü 2. Üstə gələk. 2 üstü 0. Bitti. Bax, bu da bizim misalımız. İndi mən sizə sual verəcəm. Siz o sualı yazarsınız. Yaxşı? Bunu buradan bağlayaq. Buyurun, belə bir sual veririk. Bu sualın cavabını yazın. Gözləyirəm. Hesablayanlar əl qaldırar. Mən yazdım. Zavidan, dostum, gəl bura keç sən. Bəli, buyur. Bura keç abi. Daha rahat olsun. Onu qoşaq, sənə də narahat eləməz. Bağlı Zeynəb bədəli. Burada. Həsən Əmirzadə, Akşin Quliyev, Məhməd İbrahimli, burada Alman Musa, Zahidə, burada. Burada məncə problem yox, düzdür. Hə, indi davam edirik. Cavabı deyirəm 25. Əla, 25 aldıqsa super. Bu da rahatdır, yenə gəlin misalın üzərində göstərək. Deməli, misalımız necə idi? 1, 1. 0, 0, 1 ikilikdə onluq sayı sisteminə çevirməli idik. Deməli, 0, 1, 2, 3, 4 nömrələmə apardıq. 2 ilə 1-in üstündən xətt çəkdik. Nə yazdıq? 2 üstü 4, üstə gələk. 2 üstü 3, üstə gələk. 2 üstü 0. Əgər kimlər ki, bu 2-nin qüvvətlərini bilmir, bax, görsünüz bura, onu da əlavə etmişəm. Onsuz da rahatdır bu hissə. 2 üstü 4, 16. 2 üstü 3 neçədir? 8. 2 üstü 0 da 1. Toplayanda bunları neçə elədi? 25. Əla. Məncə,
İkilikdən onluq sayısını çevirmək kifayətdir. Gəlin sürətli şəkildə digərlərini də göstərək. Aha. Deməli 75 8-likdən onluğa. Gəlin 75-i 8-likdən onluğa çevirək. İstəyirsiniz siz orada mən burada çevirməyə çalışaq. 75 8-likdən onluğa. Bir dəqiqə. Digər misalları silək. Əl qaldırarıq. 75-i 8-likdən onluğa çevirək. Cavab 61. 61 alanlar? 56 plus 5-dən. Bəli. Yaxşı, baxaq görək necə oldu. Bax 75 8-lik say sistemində. Onluq say sisteminə çevirək. 5-in üzərində nə yazacağam? 0. 7-nin üzərində 1. Deməli 7 vurulsun 8 üstü 1, üstə gələk 5 vurulsun 8 üstü 0. 7 dəfə 8 56. Üstə gəlinsin. 800 de 0, 1 idi. 1-i də 5-ə vuranda 5. Cavab elədi. 61 onluq say sistemində. Əla. Yaxşı. Bu aydındırsa 1-ni verək. Artıq bunu düz həll edin. Buyurun. ...124 8-likdə onluq say sisteminə çevirməliyik. Yaxşı. Bax görək necədir. Sualımız belə idi. Deməli 124-ü biz nə etməliyik? Çevirməliyik onluq say sisteminə 8-likdən onluğa. Cavab bəli 84-dür. Necə əldə etdik onu? Bircə dəqiqə. Burada pozandan istifadə edək. Dördün üzərində 0, 2-nin üzərində 1, 1-in də üzərində 2. 1 vurulsun 8-in kvadratı, üstə gəlinsin. 2 vurulsun 8 üstü 1, üstə gəlinsin. 4 vurulsun 8 üstü 0. 8-in kvadratı 64. 2 dəfə 8, 16. 4 vur 8 üstü 0, 8 üstü 0, 1. 1-i də 4-də 4. Toplayanda 84. 84 onluqda. Yəqin ki, bu da rahatdır. Yaxşı, gəlin indi 16-lıq say sistemindən onluq say sisteminə çevirək. Buyurun. Yaxşı, gəlin bunu mən göstərim. Sonra siz. 2D 16-lıqda belə bir ədəd verib onluq say sisteminə çevirməliyik. D-nin üzərində yazırıq 0, 2-nin üzərində yazırıq 1. İndi fikir ver, 2 vurulsun, 16 üstü neçə yazacağım? 1. 2 vurulsun, 16 üstü 1. Üstə gələk, D vurulsun, 16 üstü 0 bərabər. 2 dəfə 16? 32. Üstə gələk, D neçədir şualar? D, 13-dür. 13. 16 üstü 0, 1. 1-i də 13-ə vuranda 13 elir. Toplayanda 45. Aydındır.